Tutu Zeynalova kimdir? Gəlin Tutu Zeynalovanı yaxından tanıyaq. Bu kimi məlumatlar üçün kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Tutu Nizami qızı Zeynalova 1981-ci ildə Bakı şəhərində anadan olub. 2004-cü ildə Azərbaycan Tibb Universitetinin Müalicə işi fakültəsini bitirib. 2005-2011-ci illərdə həkim anestezioloq olaraq çalışıb Həkim dietoloq olaraq Türkiyə Respublikasında təkmilləşib. Özəl Kuru Xəstəxanası, Diet və Bəsləmə Bölümü, Marmara Universiteti, Tibb Fakültəsi, İç Xəstəlikləri, ana bilim dalı Endokrinologiya və Metabolizmə Xəstəlikləri, bilim dalı Bəsləmə və Dietetik alanı, Azərbaycan Plastik Cərrahiyyə və Azərbaycan Bariatrik Cərrahiyyə Cəmiyyətlərinin həkim dietoloqudur. Türkiyə Obesite Araştırma Dərnəyinin üzvüdür. Avropa Klinik Bəsləmə və Metabolizma Cəmiyyətinin həqiqi üzvü seçilərək cəmiyyətin ilk və tək Azərbaycanlı üzvü kimi tarixə düşmüşdür. 2016-cı ildə Xəzər televiziyasında həkim işi verilişinin, 2017-ci ildə Xəzər FM radiosunda desərt layihəsinin apardıcısıdır. Tutu Zeynalova evlidir. Bir övladı var.